Qarabağda proseslər bir neçə istiqamətdə inkişaf edir. Bu açıqlamanı APATV-yə Qafqaz Strateji Araşdırmalar və Beynəlxalq Münasibətlər Mərkəzinin sədri müavini Nazim Cəfərsoy verib. Onun sözlərinə görə, hadisələr ilk növbədə hərbi istiqamətdə cərəyan edir. Getdikcə cəbhədə müxtəlif səviyyəli atəşkəs pozuntuları, vəziyyətin gərgin olduğu, hətta yer-yer müəyyən döyüşlərin olduğuna dair iddialar var. Bu işin bir hərbi istiqaməti var. Bir də işin hərbi istiqaməti xaricində bir də diplomatik sahədəki istiqaməti var. Diplomatik sahədəki istiqaməti əslində mətbuata çox az məlumatlar sızır. Amma sızan iddialardan, məlumatlardan belə məlum olur ki, ciddi şəkildə Rusiyanın təşəbbüsü ilə çox ciddi şəkildə müəyyən bir sülh razılaşdırılması və ya müəyyən bir planın razılaşdırılması ilə bağlı danışıqlar gedir. Amma bunun fonunda bir də proseslərin başqa bir istiqaməti daha var. Siyasi cəhətdən də müəyyən qarşılıqlı həmlələr olur. Nazim Cəfərsoyun fikrincə, məlumatların təhlili ortada Rusiyanın təşəbbüskarı olduğu bir sülh modelinin olduğundan xəbər verir. Kazan prinsipləri çərçivəsində ifadə edilən bir modeldən bəhs edilir və ya mətbuata müəyyən açıqlamalar gedir ki, 5 rayonun boşaldılması, mərhələli plan çərçivəsində 5 rayonun boşaldılması, arxasından 2 rayonun boşaldılması və o paralel çərçivədə yeni sülh danışıqların yeni mərhələyə keçirilməsi və ya Qarabağın statusu ilə bağlı müəyyən müzakirələrin aparılması bu istiqamətdə müxtəlif addımlar atılır. Bununla bağlı müəyyən xəbərlər yayılır. Amma təklif edilən modellə bağlı müəyyən reaksiyalardan bunu başa düşmək olar və ya bunu təxmin eləmək mümkündür ki, erməni tərəfinə müəyyən təkliflər ifadə olunur. Bu təkliflər Qarabağdakı 4 günlük müharibənin nəticələrinin ətrafında cərəyan eləyir. Yəni onun fonunda təklif edilir. Bunu müxtəlif Ermənistan tərəfinin mətbuata yansıyan və ya o ətrafdə cərəyan edən hadisələrin ilə birlikdə düşündüyümüz zaman yetərincə aydın olur. Rusiyanın Dağlıq Qarabağ münaqişəsinin nizamlanmasında fəallıq göstərməsinə toxunan Nazim Cəfərsoy bildirib ki, Moskva 2008-ci ildən sonra bu zonada özünə uyğun bir inteqrasiya modeli yaratmaq və ya siyasi nizamlanma prosesi həyata keçirmək istəyir. Xüsusən Putinlə bərabər Rusiyanın bölgə Qafqaz siyasətini, xüsusən Azərbaycan və Ermənistan siyasətində müəyyən tarazlıq unsurlarını da çox açıq şəkildə görmək mümkündür. Getdikcə, yəni son 10 illik perioda baxdığımız zaman, 10-15 illik perioda baxdığımız zaman Putinin gəlişi ilə Rusiya-Azərbaycan münasibətlərində və ya Rusiyanın Ermənistanla Azərbaycanla münasibətlər sistemində həm intensivləşmə var, həm də müəyyən tarazlıq yaratma konteksti var. Bu 4 günlük savaşda da bunun əslində məntiqi nəticəsi idi. Həm də ermənilərin etirazına baxmayaraq Azərbaycan tərəfinə silah satacağını ifadə eləməsi də bu kontekstdə qiymətləndirilə bilər. Və Rusiyanın bölgə siyasətinin son dövrlər beynəlxalq münasibətlər ədəbiyyatında ağıllı güc, smart power deyimiz bir tezis özünü göstərir. Ağıllı güc siyasətinin burada da həyata keçirilməsidir ki, təməl mahiyyəti də həm hard power-un, həm sərt gücün, həm yumşaq gücünün doğru bir şəkildə sintezləşdirilərək istifadəsidir. Əslində bunun bizdəki qarşılığı kökə və kötə siyasətidir. Bu mənada da Rusiyanın Qarabağ siyasətində ki, son dövrdəki fəallığını bu kontekstdə qiymətləndirmək daha doğrular. Rusiya bu problemi həll etmək istəyir. Ancaq həll etmək üçün öz modelini təklif edir.